Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanda son bir ayda qida təyinatlı heyvandarlıq məhsullarının qiymətində nəzərə çarpacaq artım müşahidə edilir. Sferaz xəbər verir ki, qiymət artımı mal və qoyun ətində, toyuq əti və onun hissələrinin satışında. Eləcə də kərə yağında baş verib. Son bir ayda erkək dana ətinin 1 kiloqramının pərakəndə satış qiyməti 14.5 manatdan 15.5-16 manata, quzu ətinin 1 kiloqramının qiyməti 17.18 manatdan 19.20 manata, kərə yağının kiloqramının qiyməti 18.19 manatdan 20.22 manata, toyuq ətinin qiyməti isə 5.9 manatdan 6.3 manata qədər yüksəlib. Əsas heyvandarlıq məhsullarından olan süd və süd məhsullarının qiymətində isə hələlik nəzərə çarpan artım yoxdur. Bahalaşan qida məhsullarının qiymətinin artmasının əsas səbəbi Azərbaycanda yem qiymətlərinin yüksəlməsi və idxal bazarlarında qiymətlərin bir qədər artması ilə bağlıdır. Mal və qoyun yemləri arasında ən çox istifadə edilən yoncadır. Son bir ay ayarında yonca bağlamalarının qiyməti təxminən 50% artıb. Əvvəllər 3 manata satılan yonca bağlamasının dəyəri hazırda 4.5 manata təklif edilir. Əsas yem məhsulunun bahalaşması mal və qoyun bəsləyənlərin xərclərində ciddi artıma səbəb olub. Buna görə də heyvan bazarlarında topdan satış qiymətləri artırılıb. Topdan satış qiymətlərinin artırılması isə öz növbəsində pərakəndə satış qiymətlərində də artıma əsas yaradıb. Mal və qoyun ətinin bahalaşması toyuq ətinin qiymətinə də təsir edib. Adətən mal ətinin qiyməti yüksəldikdə əhali toyuq ətinin istehlakını artırır ki, bu da bazarda əlavə tələb yaradır. Buna görə də toyuq ətinin qiymətində də oxşar dəyişiklik baş verir. Ət qiymətlərinin yüksəlməsinə idxal bazarlarındakı qiymətlər də təsir edir. 2024-cü ilin yanvarında Azərbaycana idxal edilən ətin 1 kiloqramının orta qiyməti 1.92 dollar, 3.26 manat olduğu halda avqustda 2.2 dolları 3.74 manat ötüb. Bu qiymətlərə mal, qoyun, toyuq ətinin orta qiyməti daxildir.